ABŞ prezidenti Donald Trump jurnalistlərə müsahibəsində deyib ki, artıq İranda edamlar dayanıb. Beləliklə, 800 ölüm hökmü ləğv edilib. Trump bildirib ki, ona İranda qətllərin dayandığı barədə məlumat verilib. Ancaq ABŞ prezidenti anti-hökumət etirazlarına göstərilən zoraki təzyiqlərə görə ölkəyə qarşı hərbi müdaxilə ehtimalını istisna etməyib. Bundan əvvəl o demişdi ki, əgər edamlar başlasa, cavabımız çox sərt olacaq. İnsan haqları qruplarının məlumatına görə bu etirazlar zamanı 2400-dən çox insan öldürülüb. Trumpın son açıqlamasından əvvəl ABŞ və Böyük Britaniyanın Qətərdəki Əl-Udeyd aviabazasındakı personalın sayını azaltması xəbərləri yayılmışdı. Qeyd edək ki, İran hakimiyyəti edamların dayandırılması ilə bağlı yayılan məlumatlara hələlik rəsmi açıqlama verməyib. BMT və Beynəlxalq İnsan Haqları qurumları isə bu cür məlumatların müstəqil mənbələr tərəfindən təsdiqlənməsinin vacib olduğunu bildirir. Eyni zamanda, beynəlxalq hüquq təşkilatları bölgədə gərginliyin davam etdiyini qeyd edirlər. Əlavə olaraq, İranda internet və SMS rabitəsi 8 yanvar tarixindən demək olar ki, tamamilə kəsilib və bu vəziyyət hələ də davam edir. Çox sayda monitorinq qrupunun məlumatına görə, ölkə daxilində onlayn əlaqə demək olar ki, mövcud deyil və milyonlarla insan internetə çıxış əldə edə bilmir. Xaricdə olan İranlılar bu internet məhdudiyyətlərini sərt repressiya aləti kimi pisləyir.